Yoxluğun canana mənə dərd olub. Sən yoxsan, ömrümün gülləri solub. Bugün heç bilmirəm mənə nə olub, yuxum da gəlmir sənsiz. Ay ana, vaxt var idi mənə lay-lay çalardın, yatım deyə dizin üstə salardın. Mən yatardım, sən yuxusuz qalardın, gör necə dəyişdi dövran. Can ana, yuxusuz gözünə qurban. Ay ana, İndi o günlərdən xatirə qalıb, bəlalı başımı duman kən alıb, sənli günlərimi yadıma salıb, qəlbən ah çəkirəm indi. Ay ana, dərdim bir deyil ki, mindi. Can ana, doyunca görmədim, görmədim səni. Doyunca bağrına basmadın məni. Unuda bilmirəm heç bir kəlməni. Niyə yetim qoydun məni, can ana? Sən mi mənə dedin, alış, yan ana? Yorulub yanına qayıdan zaman, sən idin əlbəl qapını açan, gedəndə arxamca təmiz su atan, indi kim olacaq mənim, ay ana? Olacam dərdlərə qənim, ay ana? Sən yoxsan, görünüm gözə, bilmirəm. Sənin yoxluğuna dözə bilmirəm. Gəzdiyin yerlərdə gəzə bilmirəm. Ayağım tutulur sanki, ay ana. Məni tanıyırsan sən ki, ay ana. Ana, qurban olum, söylə neyniyim? Bu cür sənsizliyi kimə söyləyim? Yol gözləyir qara bağrım, neyniyim? Niyə yalqız qoydun məni, can ana? Am tutdu bu aləmi, can ana. Neylərdən ah qopdu, başımdan duman. Daşlar da dil açıb, qəmli dinirlər. Analar, dünyadan köç edən zaman, övladlar qanadsız quşa dönürlər.